وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. الحمد لله رب العالمين، الصلاة والسلام على أشرف الأنبياء والمرسلين عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين، أما بعد. Həqiqətən də bu bizə və bizdən öncəkilərə Allahın etdiyi vəsiyyətdir. Və bu vəsiyyətdə xeyirlər cəm olunur. Allah subhanət Allah bizə bu vəsiyyəti eləməklə bizim üçün xeyirləri cəm etmişdir. Ona görə daimə müsəlmanlar bir-birləri ilə görüşəndə və ayrılanda bir-birlərinə Allahdan qorxmalı, onun əmrlərini yerinə yetirməyi və qadağalarından çəkinməyi vəsiyyət eləməlidir. Xatırlatmaq üçün. Çünki xatırlamaq və xatırlatmaq möminlərə fayda verir. Və müsəlman üçün faydalıdır. Müsəlman üçün faydalıdır. Hətta müsəlmanın ölmüş cəsədi belə müsəlman üçün faydalıdır. Allahın dini və Peyğəmbər sallallahu aleyhi və səlləm hörmət eləmişdir müsəlmana. Ölü ikən də, diri ikən də. Ona hüquqlar vermişdir. Ölü ikən də, diri ikən də. Müsəlman üzərində faydaları və müsəlmanın müsəlmana xeyirləri olduqca çoxdur. Lakin o xeyirlərdən bir xeyri zikirləmək istəyirik. Müsəlmana necə xeyirli? Xeyirlərindən biri nədir? Müsəlmana xeyirlərindən biri də müsəlman qardaşın arxası ilə dua eləməkdir. Ki, bir müsəlmana onu yadına salır, onu yadına salır və dua edir. Səyfinə mələbsə Əbu Hanifə rahimahullah deyir ki, elə bir namazım olmadı ki, orada şeyxim üçün dua eləmədim. Qardaşlarım üçün dua eləmədim. Və bəzi sələflərdən gəlir ki, onlar böləndilər. Müəyyən vaxtlarda müəyyən qardaşlarını yada salardılar. Və əzəmətli bir ibadətdir. Valimlər gətirir ki, bu bizə Quran əmr elədiyidir. Və həmçinin bu əməli eləmək insanda imanın olmasına işarədir. Ki, müsəlmanı zahr-ül-qeyb, yəni o olmayan vaxtı yada salır. Ona görə də İmam Nəvvi rahimahullah Riyad-ı Salihin kitabında bir dənə bab açır. Məsələn, o bablardan biri də gətirir ki, yəni müsəlmanın müsəlmana olmadığı vaxtda, arxasında, gizlin vaxtı dua eləməsidir. Və ilk olaraq Allahın ayəsi gətirir. Allah subhanətələ buyurur ki, وَالَّذ۪ينَ جَاءُوا مِنْ بَعْدِهِمْ يَقُولُونَ رَبَّنَا اغْفِرْ لَنَا وَلِإِخْوَانِنَا الَّذ۪ينَ سَبَقُونَ بِالْإِيمَانِ Ey Rabbim, o kəslər ki, onlardan sonra gəldilər, yəni sahabələrdən sonra. Dedilər ki, ey Rabbim, bizi və bizi imanda ötüb keçmiş qardaşlarımızı bağışla. Bu dəlildir ki, Allah subhanahu bu şeyə bizi rəhmətləndirir. O kəslər ki, sahabələrdən sonra gəldilər, onlar dedilər ki, ey Rabbim, bizi də bağışla, bizi imanda ötüb keçən qardaşlarımızı da bağışla. Sahabələr üçün dua eləmişlər. Və sahabələr tabiinlərdən qabaq və onları imanda ötüb keçənlər. Həm elmdə, həm əməldə, həm cihadda, həm Allah Rasuluna köməkdə, hər bir cəhətdən sahabələrə çatıb olmaz. Abdullah ibn Məsud radiyallahu anh buyurur ki, vallahi, əgər elm tərəzinin bir gözünə qoyulsa, və Ömər ibn Xattabın elmi tərəzinin bir gözünə qoyulsa, vallahi Ömər ibn Xattabın elmi ağır olur.
radiyallahu anh. Yəni, çatılacaq bir dərəcə deyil. Şeyh Albani bu əsəri səhih deyil. Çatılacaq bir məqam deyil. Yəni, sən onlar çatasan, lakin onlar üçün dua eləsən, onlara oxşamaq istəsən, onlara tələmmi eləsən, inşallah ki, onlar kim olmasan da onlar ola bilərsən. Kişi sevdiyinlə bir yerdədir. Necə Ənəs radiyallahu anh buyurur ki, ən sevdiyim hədisdir bu, İslam'a gələndən sonra. Kişi sevdiyi ilə bir yerdədir. Çünki mən Allah Rasulü, Abu Bakr və Ömər'i sevirəm. Çünki mən Abu Bakr'ı, Allah Rasulunu, Abu Bakr və Ömər'i sevirəm. Ona görə müsəlmanın müsəlman arxasınca bilmədən, onun xəbəri olmadan dua eləməsi o müsəlmanın qəlbində imanın və qardaşına qarşı olan sevginin təzahürlarındandır, əlamətlərindəndir. Həmçin Allah subhanətə İbrəmələ rəhimə Allah ikinci ayə gətirir ki, وَسْتَقْفِرْلِدَنْبِكْ وَلِيْهُ اُمِنِينَ وَالْمُؤْمِنَتِ Özün üçün də Allahdan bağışlanma dilə, öz günahların üçün də Allahdan bağışlanma dilə, mümin kişilər və mümin qadınlar üçün də. Özün üçün də mümin kişilər və mümin qadınlar üçün də Allahdan bağışlanma dilə. Görürük ki, Quran-ı Kerimdə Allah subhanahu bizi rəhmətləndirib, həm özümüz üçün bağışlanma diləmək, həm də müsəlmanlar üçün bağışlanma diləmək. Və onların ehtiyacları üçün Allaha dua eləmək. Bu da imanın sifətlərindəndir, imanın nümunələrindəndir. Həmçə Allah subhanahu İbrahim surəsində buyurur ki, Allah subhanahu buyur ki, Rabbənə xfirli və li valideyyə və li müminin يوم يقوم الحساب أي لبني مني مني والدين لرمي مؤمن لري حساب جن بعشتا أي لبني مني مني والدين لرمي ومؤمن لري حساب جن بعشتا هو دليل دكي الله سبحانه وتعالى سندن دعاء سيب هم özün üçün həm də qeyrilər üçün, müsəlmanlardan və hətta yaxın olan kafir üçün də dua eləyə bilərsən, gizlində Allah ona hidayət edəsən, hətta. Ona görə Allah subhanətə Allah xeyrin genişliyi sevir. Allah subhanətə Allah xeyrin genişliyini sevir. O istəmir ki, təksə xeyir səndə olsun. Allah azərə cələ istəyir ki, səndə öz təzahürün tapdığı kimi başqalarına da tapsın. Ona görə həris olmaq lazımdır ki, müsəlman üçün dua eləsin. Çünki müsəlman özü üçün istəyir xeyri və ona vacib olur ki, öz qardaşı üçün də istəsin, başqa bir müsəlman qadın üçün də istəsin, uşaq üçün də, kişi üçün də tez Allah olsun, sallallahu aleyhi və sələm, bu günə yomilə əhədikum. Həttə yuhibbə li əxiyhə lə yuhibbə li nəfsi. Sizlərdən heç kim iman etmiş olmaz, hətta özü üçün sevdiyini qardaşı üçün sevməyəcək. Burada iman etmiş olmaz, o demək deyir ki, kafir olar. Yəni, imanı kamil olmaz. Sizlərdən biriniz imanı kamil olmaz, özü üçün istədiyini Rabbi Salman qardaşı üçün istəməyəcək. Bu da Peyğəmbər sallallahu aleyhi və səlləm burada İmanı inkar edir, dedir, لَا يُؤْمِنُ أَحَدُكُمْ Sizdən heç kim iman etməz. O demək deyir ki, kafir olar. Sadəcə olaraq, imanın üstün mərtəbəsi Peyğəmbər s.ə.v o adamdan nəfiy elədi. O adama bağlamadı. O adama nisbət eləmədi. O adama nisbət eləmədi ki, o əgər özü üçün sevirsə, qardaşı üçün sevmirsə, bu imanın adresi idi. Və deyir ki, sizdən heç biriniz kamil iman etmiş olmaz, yəni hədisin mənası belədir. Lakin hədisin dərsi isə sizdən heç kim iman etməz, yəni kamil çəkir. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellem bu sifəti kamil, gözəl iman sahibləri üçün deyir. Ona görə alimlər deyir ki, bu dəlildir ki, insan özü üçün istədiyini bir müsəlman üçün istəyəndə dua ilə onun qəlbində iman var. Hədisin əks mənası budur ki, sizdə
sizlərdən kim özü üçün istədiyini, müsəlman qardaşı üçün istədiyini istəyərsə, o iman etmişdir. Hədisin əks mənası budur. Lakin burada fərq var. Əgər biri gəlib sənə desə ki, mənim üçün dua et, mənim üçün dua et. Sən əgər onun üçün axşam qalxıb dua etsən, o müsəlmanın müsəlmana arxası ilə etdiyi duana sayılır. İbn-i Hüseyinə rahimahullah buyurur ki, sanki səni eşidirmiş kimidir o. Çünki o səndən tələb edib o duanı. Sənin yanına düşməyib o. Bu hədis və bu ayələr dəlildir o kəs ki, özü xatırlayır. Özü xatırlayır. Özünün yanına düşür. Amma səndən biri dua istəyənlər caizdir. Əyib etməz bir insan bir insana deyə ki, mənim üçün dua edərsən. Lakin o qardaşın, qardaşı arxasından etdiyi dua babından deyil. Ona görə müsəlman həris olmalıdır. Həris olmalıdır ki, özü üçün istəyəndə heç olmasa hərdən müsəlmanlar üçün istəsən. Necə ayələr də gəldi? Ey Rəbbim bizi, ey Rəbbim bizi və bizdən öncə iman edənləri. Ey Rəbbim bizi, valideynlərimizi və müsəlman kişi və qadınları, kişiləri, möminləri yanmaq ki, hesabdan qoru. Ey Rəbbim mənim günahlarını bağışla, mömin qadın və kişilərin günahlarını bağışla. Hər yerdə Allah subhanahu duada rəğbətləndirir ki, özün istəyəndə başqası üçün istəyirsən. Və hədislərdən Müslim rivayət elədiyi Əbu Dərdə radiyallahu anh buyurur ki, Mə min abdin muslimin yed'u li əxihi bi zahri l-qibi illə qaləl mələk və ləkə bi mihri. Elə bir müsəlman yoxdur ki, elə bir qul yoxdur ki, müsəlman qul. Müsəlmanın arxasınca dua edir onun üçün gizlində. Elə bir müsəlman yoxdur ki, onun üçün dua edəndə bir mələk olmasın orada. Və o mələk desin ki, sənə də o qədər. Nə istəyirsənsə, Allah subhanahu sənin yanında mələk var. Hədisi Müslim rivayət edir. Səhih hədisdir. Mələk deyir ki, ey Rəbbim, ona da. O zaman faydalardan biridir ki, sən müsəlman üçün, başqası üçün istədiyini, sənin üçün mələklər istəyir. Və sən günahkar bir qulsan, mələklər isə günahsızdır. Sən, mələklər sənə, səndən Allaha daha yaxın. Mələklər daha başdır. Və ona görə Allah Peyğəmbər sallallahu əleyhi və səlləm elə bir danışıqda qoyub ki, sanki rəhmətləndirib ki, istəyəsən başqası üçün. Çünki sən bu hədisi bilsən, məsələn, öz qardaşın üçün nəsə bir şey istəsən, bil ki, Allah sifatına bir mələk qoyub ona, o da dedi ki, sənə də. Sən duan qəbul olmasa inşallah mələyin duası qəbuldur. Və bu rəğbətdir, dinimizin rəğbətidir. Və həmçinin Əbu Dərdə radiyallahu anh buyurub ki, İddəvətül mərqil muslim li əxihi bi zahril qeybi müstəcəb. Bir müsəlman kişinin qardaşının arxasınca dua etməsi gizlində o cavab verilən dua. Yəni qəbuldur. İndə rəsihi mələk, onun başının üstündə bir mələk var. Mələkun mübəkkəl, təyin olunmuş mələk. Allah Azəbə Cəbə bu mələyi onun üçün təyin edir, ora. Kulləmə dəəli əxihi bi xeyrin, hər dəfə qardaşı üçün xeyr istəyəndə, qaləl mələkül mübəkkəl, təyin olunmuş mələk deyər ki, əmin, Allahım qəbul et, və ləkə bi mihli. Sənə də o qədər. Həqiqətən də fikirləşsən, Allah subhanahu olan və Rasul Tansanənin şəriyyəti çox qəribədir. Elə bir nizamda qoyub ki, sən bir insan üçün bir şey istəyirsən, sən istəməyin Allah bilir. Qəbul olacaq, olmayacaq, sən duan qəbul olan dualardan deyil, qəbul olan dualardan deyil. Lakin mələklərin duası qəbul olmağa daha çox ehtimaldır. Halbuki burada insan niyyətində düz olmalıdır. Niyyətində düz olmalıdır. Yəni, ona dua eləyim, mənə də gəlsin, elə yox.
Sadəcə olaraq Allah üçün dua eləməli və bilməlidir ki, Allah subhanahu ona da bunu da verə biləcək. Lakin o niyyətlə ki, onu o verirsin, bu niyyətdə xələldir. Yəni, mələklə desin oradan mənə, o niyyətlə. O artıq xələldir. Ona görə, müsəlman üçün arxadan, yəni onu görmədən, yadına salamaq, dua eləməsi, onu yada salaması möminlərin sifətlərindəndir. Və biz də həris olmalıyıq, çalışmalıyıq ki, bu sifətə layiq olaq. Heç olmasa, hərdən də olsa, müsəlmanlar üçün bağışlanma diləyək, ölmüş valideynlərimiz üçün bağışlanma diləyək, Allah spontanı. Ölmüş qardaşlar üçün bağışlanma diləyək. Və kiminsə çətinliyi varsa, bilirsənsə, onun üçün dua eləmək istəyində. Və bunlar hamısı bizim imanımıza dəlavət edən amillərdir. Və həmçinin sabah aşıra gözünü və bu ay fəzilətli aydır və bu ayda Peyğəmbər sallallahu aleyhi və səlləm bizə aşıra günə oruç tutmanı əmr edir. Və Allahın izniyle biz də sabah bu gün oruç tutacaq və kim bazarırsa, xəstə deyilsə, oruç tutsun və əcrini Allahdan istəsin və dua eləsin müsəlmanlar üçün, həm özü üçün. Və bu, qısa bir xatırlatma idi. Uzu Allahdan istəyirək ki, Allah s.ə.və işlədənlər üçün və həmçinin bizim özümüz üçün fayda eləsin. Allah s.ə.və müsəlmanların günahlarına bağışlasın. Allah s.ə.və müsəlmanlar üçün olan ihtiyacı var. Allah s.ə.və olan ihtiyacını eləsin. Allah s.ə.və xəstə müsəlmanlara yardım eləsin. Allah s.ə.və xəstəxanada olan müsəlmanlara yardım eləsin. O müsəlmanların ki, yeməkləri yoxdur, içmələri yoxdur. Allah azərcə olan yetizdirsin və yetizdirsin. Allah s.ə.və bizə onları onlar haqqında məlumatsız qaldığımıza görə Allah s.ə.və bağışlasın. Və sallallahu aleyhi ve sellem, mübarək, alə əmrəli və sallallahu aleyhi ve sellem, Muhammedin və alə əliyyə və sallallahu aleyhi ve sellem.